Bakı şəhər baş polis idarəsi Azərbaycan Xalq Hərəkatının keçirdiyi aksiyayla bağlı məlumat yayıb. İdarənin mətbuat xidmətindən daxil olan açıqlamada deyilir. Noyabrın 30-da özünü Azərbaycan Xalq Hərəkatı adlandıran qurumun paytaxtın Qaradağ rayonunun Lökbatan qəsəbəsindəki Neftçi İdman Klubunun təlim bazasında Bakı Şəhər İcra Hakimiyyəti ilə razılaşdırılmış mitingi keçirilib. Saat 15:00-dan 17:00-dək davam edən toplantıda həmin qurumun ümumi sayı 450 nəfərə dək olan üzvü və təəssüb keşi iştirak edib. Miting zamanı ictimai asayişin və hüquq qaydasının pozulması halları qeydə alınmayıb. Prezident İlham Əliyev Prezident Administrasiyasının yeni strukturunun təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Sənəddə deyilir ki, Prezident Administrasiyası haqqında əsasnamənin layihəsi bir ay ərzində hazırlanmalı və dövlət başçısına təqdim edilməlidir. Daha sonra sərəncamda deyilir ki, Başnazirin birinci müavininin katibliyi istisna olmaqla administrasiyanın strukturu bir ay ərzində təsdiq edilməlidir. Dövlət başçısının digər sərəncamları ilə Prezident Administrasiyasının şöbə müdirləri və Prezidentin köməkçiləri vəzifələrindən azad edilib. Prezidentin sərəncamları ilə bundan öncə Prezidentin köməkçisi vəzifəsini tutan Natiq Əmirov, administrasiyanın iqtisadi siyasət və sənaye şöbəsinin müdiri, Dövlət başçısının köməkçisi olmuş Fuad Ələsgərov, hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdiri Şahin Əliyev, hüquqi ekspertiza şöbəsinin müdiri Zeynal Nağdəliyev, ərazi orqanları ilə iş şöbəsinin müdiri Ədalət Vəliyev, siyasi partiyalarla iş şöbəsinin müdiri Kərəm Həsənov, Dövlət Nəzarəti şöbəsinin müdiri və Hikmət Hacıyev, Beynəlxalq Münasibətlər şöbəsinin müdiri təyin edilib. Azərbaycan Xalq Hərəkatı bugün buraxılıb. Bu barədə Gələcək Azərbaycan Partiyasının rəhbəri Ağasif Şakiroğlu məlumat verib. Onun sözlərinə görə özü Salman İmanlı, Süleyman Kərimli, Valeh Mirzəyev təşkilatdan istefa verib. İskəndər Həmidov rəsmən Azərbaycan Xalq Hərəkatının buraxıldığını elan edib deyə o bildirib. Qeyd edək ki, Klassik Xalq Cəbhəsi Partiyasının təmsil olunduğu Azərbaycan Xalq Hərəkatı isə fəaliyyətini davam etdirir. Bugündən dekabrın 23-də keçiriləcək bələdiyyə seçkilərində qeydə alınmış namizədlər, namizədi qeydə alınmış siyasi partiyalar, siyasi partiyaların blokları, vəkil edilmiş şəxslər, səlahiyyətli nümayəndələr tərəfindən seçki qabağı təşviqat başlanılır. Azərbaycan Respublikasında bələdiyyə seçkilərinin hazırlanıb keçirilməsi üzrə əsas hərəkət və tədbirlərin təqvim planına əsasən seçki qabağı təşviqatın aparılması üçün müddət səsvermə gününə 23 gün qalmış başlanır və səsvermənin başlanmasına 24 saat qalmış dayandırılır. Seçki qabağı təşviqatın aparılması dekabrın 22-si saat 8:00-da dayandırılacaq. Xatırladaq ki, Azərbaycanda bələdiyyə seçkiləri dekabrın 23-də keçiriləcək. Respublika üzrə 1606 bələdiyyəyə 15156 üzv seçiləcək. Sonuncu bələdiyyə seçkisi 2014-cü il dekabrın 23-də keçirilib. Baş Dövlət Yol Polisi İdarəsi küləkli hava şəraiti ilə bağlı sürücülərə və piyadalara müraciət edib. İdarədən daxil olan müraciət də deyilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin verdiyi məlumata əsasən, 2 dekabr 2019-cu il tarixdən etibarən ölkə ərazisində, xüsusilə Abşeron yarımadasında hava şəraitinin güclü küləklə müşayiət olunan kəskin dəyişməsi gözlənilir. Baş Dövlət Yol Polis İdarəsi qeyd olunan hava şəraiti ilə əlaqədar yollarda yarana biləcək yol qəzaları və digər xoşagəlməz halların qarşısının alınması məqsədi ilə sürücülərin və nəqliyyat vasitələrinin sahiblərinin diqqətinə çatdırır ki, yola çıxmazdan əvvəl mütləq nəqliyyat vasitələrinin texniki vəziyyətini nəzərdən keçirsinlər. Aşkar olunan nasazlıqları aradan qaldırıb və mümkün qədər günün işıqlı vaxtı yola çıxmağa üstünlük versinlər. Qoşqulu, tentli, uzun ölçülü yük avtomobillərinin sahibləri və sürücüləri daha diqqətli olmalı, küləkli hava şəraitində hərəkətin çətin və təhlükəli olduğunu unutmamalı, daşıdıqları yükün qablaşdırmasına xüsusi diqqət yetirməlidirlər. Sürücülər idarə etdiyi nəqliyyat vasitələrinin hərəkət sürətini hava şəraitinə uyğun seçməli, açıq ərazilərdə sürəti azaltmalı, qəfil manevr və ya kəskin tormuzlama etməməli, zərurət olmadan ötmə əməliyyatı aparmamalıdırlar. Nəqliyyat vasitələrini irgövdəli ağaclardan, habelə köhnə tikili obyektlərdən kənarda saxlamalı,
park edərkən qapalı məkanlara üstünlük verilməlidir. Küləkli hava şəraitində bütün hərəkət iştirakçıları, o cümlədən piyadalar da daha ehtiyatlı olmalı, yolun piyadalar üçün nəzərdə tutulmuş hissəsindən istifadə etməlidirlər.